Hasretle bakıp diyirem o illere, seninle kaydaydım o öten fesillere. Besmenle cür bakacağım o köhne şekillere, ayrılı dertli yaman son zeng. Hele sus çalma dayan son zeng. Sevdime vida değil son zeng. Salarak seda değil son zeng. Koyarak nida değil son zeng. Bize elveda değil son zeng. İndi son zeng çalacak, kalbimi gem alacak, bir yadigar kalacak son zeng. Gözle ses salma hele, bu anı alma hele, ne olur çalma hele son zeng. Gözle ses salma hele, bu anı alma hele, ne olur çalma hele son zeng. Her gün çiğin çiğine sil sakladım eşkimi. Son zeng günü ahırı yığdım cesaretimi. İstedim yakınlaşıp açım ona sevgimi. Mene vermedi aman son zeng. Ve çalındı hem inan son zeng. Sevgime vida değil son zeng. Salarak seda değil son zeng. Koyarak nida değil son zeng. Bize elveda değil son zeng. İndi son zeng çalacak, kalbimi gem alacak, bir yadigar kalacak son zeng. Gözle ses salma hele, bu anı alma hele, ne olur çalma hele son zeng. Gözle ses salma hele, bu anı alma hele, ne olur çalma hele son zeng. Çok gemliydi o gün mektebin divarları. Hamı birbiri için yazırdı şuarları. Köyneylerin üstüne çekti yadigarları. Benimse bağırmadan son zeng. Ayrılık dertti yaman son zeng. Sevgime vida değil son zeng. Salarak seda değil son zeng. Koyarak nida değil son zeng. Bize elveda değil son zeng. İndi son zeng çalacak, kalbimi gem alacak, bir yadigar kalacak son zeng. Gözle ses salma hele, bu anı alma hele, ne olur çalma hele son zeng. Gözle ses salma hele, bu anı alma hele, ne olur çalma hele son zeng.
öttü bele, daha sabrim bitti. Yazdım eşkimle dolu, yâre mektub yetti. Yuxusuz gecelerimin birinde zeng etti. Bildim olmaz bu zaman son zeng. Mektebde kaldı çalan son zeng. Sevgime vida deyir son zeng. Salaraq səda deyir son zəng, qoyaraq nida deyir son zəng, bizə əlvida deyir son zəng. İndi yar zəng çalacaq, telefonum səs salacaq, mən geciksəm qalacaq son zəng. Kim kimə zəng eləsə, öz sevgisini olmasın bu heç kəsə son zəng. Kim kimə zəng eləsə, öz sevgisin diləsə, olmasın bu heç kəsə son zəng. O kadar kendi özümden olmamıştan bağlı.
Ben öz çevremde değiller. Demişti dedim usta gelirsen. Dedim bakarım. Ama bura ben Mehmet'e geldim. Bunun isminde geldim ama kısmet oldu. Bir mikrofon yedim ben başım işte. Bir de sarmadı. Benim haraya geldim. Mikrofon dedi götürdüm. Allah seni var eylesin. Bugün son zengin ışığına toplanmışız. Temsili gönül mektepte. Ve on birciler burada yerleşip bugün mektebe son demi olmaz. Yani mektebin sonuncu ders günüdür. Sabah bizim elementör günüdür. Aslında sabah üçüdür. Bizim müqəddəs paç, mübarək Ramazan ayıdır. Ayın bayramı sabah. Bu münasibətlə mən hər birisi, bütün xalqımız, eləcə də bu doğma şəhərimiz, Anadolu şəhərinin bütün əhalisindən bütün hamımızı ürəkdən təbrik edirəm. Qoy bu Ramazan ayı bizim elimiz, xalqımız üçün düşərli və xeyirli olsun. Bir daha qarşıdan gələn bu gözəl bayramımız mübarək olsun. Və bu gün son zəncir işinə toplaşmışıq. Burada dəyərli müəllimlər və siz şagirdlər buradasınız. Və təbii ki, Anzor məktəbi həmişə aramda sayılıb seçilən məktəblərdən biridir. Mən cəmiyyət adam olaraq, xalq içində olaraq onu bilirəm ki, yəni sizin məktəb artıq öz dəyərlərinin təhsil sistemində öz möhlü budur. Təhsil şöbəsi müdürü, möhmətli Mağın məlumun ucundan söhbət edirdim, valla. Söhbət edib gətirdi ki, dedim məlum, valla, mən ona deyirəm, deyilə bil, sağlam məlum. Tamam, dedi, bilirəm, dedi orada, çox təbirlə kesimliyim, mən də qabazım məktəb. Allah sizləri var ya, sağlam məlum. Və bu uşaqlara öyrə nəsiyyət sizlər versin, ikinci, bu məlumdə ikinci madde deyim. Çantası böyük, özündən böyük olan uşaqlar, birinci sinifdə qədəm qoyanlar, nə bilirsən gün gələcək, böyüyəcəksən, gəlib çatacaqsan 11 sinifdə, 10 sinifdə də Allah sizlərə bu günə nəsib edir, qismət edir. Və bugünün şagirdi sabahın böyük auditoriyasında sabahın tələbəsi, sabahın böyük bir ziyalısı, alimi, bilmir olmaz, gəl, uşağın gələcək, şagir gələcək nə olur? Bu yolda hər birizə uğurlar diləyirəm. Təbii ki, bugün gözəl məclis düzənlənir burada. Bizim də rayonumuzun adı sandı, sənət adamı, hörmətli Elüseyin müəllim buradadır və bizim əzizimiz Əli müəllim və video operatorumuz, Rauf qardaşımız, təbii ki, tarix yaddaşı işlədirir. Bir daha mən sizləri gözəl gün münasibəti ilə səmini qədər təbrik edirəm. Və təbrik ilə mən istəyirəm ki, Salman mənimlə başlayayım, məzlim Salman mənimlə. Buyur. Başlarımızın başlarımıza, büyük 11-lərin son zəngi keçirdiyim məşləmimizdə mən çox sevindirəm ki, bu təqdirdə ona görə çox sevindirəm ki, büyük həm məşləmin direktörü, həm də bir valideyn kimi bu təqdirdə iştirak edirəm. Mənim də övladım buradadır. Bugünkü məzunlara mən ilk növbədə can sağlığını arzu edəcəm. Məzun da demək olmaz, artıq birinci mərhələ, yaz mərhələsi uşaqların qəbul imtihanı verirlər. Artıq bunlardan bir 4-5-i tələbə adına layiq görürlər. Məsələn, Əmraqdır, sonra Talıdır, Sadiqdir, İmrandır, Nurmandır, Vəlidir. Bunlar artıq tələbə adını qazanırlar. Və ikinci mərhələdə geridə qalır. Mən bunlara üç növbələ can sağlıqlar diləyirəm bu məzunlara, tələbələrə. Harada oxumasından asılı olmayan, məktəbin, oxuduğu məktəbin adınca uzatsalar. Atalarına, analarına layiqli bir övrə olsunlar. Təbrik edirəm, sağ olun. Həzin xatirə təyir itirdiz onu demiş. O illər bizim üçün artıq xəyaldır, bizi o illərə götürdü son zəncir. Aylı ürəkdə
elə sadəyiz, ifadə etməyik bu hissi hər söz. Məktəb illərindən doymamışdır biz. Özünü yetir, yetirdi son zəng. Son zəng həqiqətən həyəcan dolu bizə idi. Və ayrılıq var burada. Məktəb qalitində ayrılırsan. Və bugün bizim həm dərimiz Gülər xanım, oxuduğum sinif rəhbərimdə, Allah sizə var edəsin. Xətrin çox istədim Gülər xanım. Bu məktəbin bəzəyi gülürsün, valla. Allah sizə var edəsin, Allah sizə var edəsin, Allah sizə xoşbəxt edəsin. Və mən də istəyirəm ki, buradan danışıram, amma istəyirəm ki, elə Mərdan mənim oradan çıxış edəsin. Sizləri təbrik edirəm, ən xoş, ən gözəl arzularını bildirirəm. 11-ci sinif fərqli bir sinif oldu, bilsin, Anadolu məktəbinin tarixində. Onlar öz düşüncə tərzlərinə görə, bilik səviyyələrinə görə, mən deyərim ki, özünə məxsus yer tutdu Anadolu məktəbinin həyatında. İnanıram ki, onların sədası yüksəklərdən gələcək. Hər birini təbrik edirəm, yolunuz açıq olsun, əziz şagirdlərimiz, sağ olun. Həyat indiki zaman deyirəm, çox mürəkkəb, miniş yoxuşludur. Həyatın dolanbaz yolları var. Həyatı elə yaşayarsan gərək, onu burada büdürəməmək gərəkir insana. Arzu edək ki, bu uşaqlar, bu şagirdlər həyat yolunda büdürəməsinlər. Üzləri açıq olsun. Və aldığı təhsilin bəhrəsini, xeyrini görsünlər. Əsas budur. Və biz buna təbii ki, inanırıq. Mən məmuniyyətlə sözü Fərəz Rəhmətov müəllimə verir. İlk anaya, vətənə məhəbbəti mən öyrətmişəm. Mən öz zəhmətimi halal edirəm. Onlar da ola bilsin mənim zəhmətimi qarşılığı, onlar da halal edirəm. Ola bilsin damlamışam, öz xeyr edirəm. Bir gün də onlar tələbə adını alıb. Başlayıq, 7 nəfərdir, 7-si də tələbə adını alıb. Mən sizi təbrik edirəm, sizə yaxşı yol. Uğurlar olsun. Sağ ol. Soğuk bir deyile durdu yanaşı. Kederli gezildi her adım başı. Duygulu gözlerde acı göz yaşı. Kalplere ayrıldı, getirdi sonucu. Sol zəngilər, su harzu, sol istək edildi. Məktəb illərimiz belə də getdi. 11 illik kitab oxudu, bitdi. Yazılan sonuncu, səhvidir son zəng. Belə gözəl məclisdə yenə sözü verək. Məmməd, buyurun. Mən də bu şagirdlərlə uzun illər qoyaraq kimyə bölgələrini tədris eləmişəm. Bunlara həyatda uzun ömür, can sağlığı, hər birinə xoşbəxtlik, sülh, əminəm, amın yaşasınlar. Onların bir neçə nəfəri artıq tələbə adını kazanırlar və mən onları arzu eləmişim. Dünyada insan hər şeydən dua edilir, amma elm elə bir şeydir ki, doymamalıdır. Dua da bilmir, türlə elm demək. Yüksək səviyyəli elm arzu edirəm, hamısı universitetdə oxumasını asıl olmalar, məktəbin adının şərəfini tutsunlar, öz adlarına layiq, valideynlər adına layiq, yaxşı oxusunlar və biz də sevindirsinlər. Onların hər günlə, gözəl günlər, xoş demək ki, onları arzu edirəm. Çox sağ ol, Məhəmməd müəllim. Bizə son zəyin kimlə toplaşmış, odur ki, elə bu avazda gedirik, mən sizi bu avazda apardım. Deyir, dayanın, çalmayın sonuncu zəngi. Yoxsa ürəyimə toxunacaqdır. Bir zaman gəl deyə o doğma səsdə bir icran nəğməsi oxunacaqdır. Zəng çalan, nə olar, əlini saxla. Bu şagird ömrümü uzat bir azda.
bu məşhəd, bu bina, bax bu divarlar mənim olmayacaq Zəngbərqanda. Mənim olmayacaq Zəngbərqanda. Mən dostum Asim Bəlmə söz verim. Asim Bəlmə, mənsin, buyur. Artıq məlumdur ki, onlarda bir hissəsi demək olar ki, birinci mərhələdə sahib adına layiq görürlər. Lakin, qədimdən mən nə demişəm, bu elmin suyu yoxdur, elm bir dəryadır. Yəni ki, bunlar ikinci mərhələdə iştirak edəcək, daha yüksək nəsələ götürülməsinə mən aminəm. Yəni, hər şey yaxşı olar Allah üçün, yəni, hər şey yaxşı olar. Bugün bu uşaqlardan ayrılmaq həm valideynlər, həm müəllimlər təşkil edir. Lakin bunlar bu günləri müstəqil bir həyata qədəm qoyurlar. Mən bütün bu həyat yolunda onlara uğurlar arz edirəm. Həyatda bildirəməsinlər, işləri uğurlu olsun. Və yenə də deyirəm ki, olar mən sağlıqla təbrik edirəm. Sağ olun. Sağ olun. Çox sağ olun. Arzu edirəm ki, həyatlarında hər zaman irəli adımlasınlar, xoş gün, xoş arzularına çatsınlar. Mən bugünkü məclis xatirinə deyil, həqiqətən öz ürəyimdən gələn sözü deyəm. Məktəbimizdə ən böyük hörmət elədiyim, ən çox xatirim istədiyim şagirdlər deyim olar ki, bu sinifdə toplanıbdır. Sizə uğurlar arzulayan bugünkü gün münasibətində təbrik edirəm. Bütün arzular da çatır sizə inşallah. Çox sağ olun, mənim. Hələ bir-birindən ayrı düşəcək. Hələ bir-birinə ayrı düşəcək. Necə könül dostu, yaxın yoldaşı. O sarı köynəkli, gülər üzlü qız daha olmayacaq sinif yoldaşı, Mərdan Mərdan. Qoy bir dəfə də mənimdir deyə sinif otağımı sözüm doyurur. Həzmə zəng çalan, bunun üçün sənə minnətdar olaram ömrüm boyu. Tələsmə, ay zəng çalan, tələsmə. O zənginin düyməsini basmadan. Rafiq müəllimə sözü verir, Rafiq, buyursun. Mən də öz növbəmdə bu məclis iştirakçılarını salamlayıram. Şəxsən 11-cilər sizləri təbrik edirəm. Siz artıq bugün məktəbi bitirirsiniz. Sizin son zəncirizə toplaşmışlar. Mənim arzum nə olardı? Siz bundan sonra da həyatda siz yeni həyata qədəm qoyursunuz. Siz beləcə tərbiyacı bu sorunuzu bu obri həyatda da davam elətdirəsiniz. Öz arzularınıza çatarsınız. Yüksək yerlərdən səsləriniz gəlsin. Və bu məclisdə axarlı olsun. Bu il doğrudan da bizim sevincli günlərdən biridir. Növbəti tədbir keçirilir. Bu tədbirin gözəl keçməsi üçün nə lazımdır? Söz, saz. Söz deyənimiz də var, sazımız da var. Bu tədbiri gözəl keçirəsiniz. Arzum bir daha odur ki, gələcək həyatda bitirəməyəsiniz, yeni-yeni uğurlar. Çox sağ olun. Bir hədis var, deyir ki, bir dəfə Peyğəmbərimiz kasıblar arasında ət bölüşdürürdü, kasıblar arasında. Gördü bir yaşlı bir xanım gəldi, yaşlı bir xanım. Çıxardı əbasını xanıma göstərdib orada əyləşdi. Və soruşdular ki, bu kimdir? Dedi ki, o mənim dayım olur, müəllim olur. Həqiqətən bir hikmət var, müəllimə də böyük dəyər var. Və müəllim sənəti, müəllim plesi başqa ki, yəni onu gələk, minki vəziyyətdə bəzən deyirlər ki, biraz zaman dəyişir, məlumatı, biraz zaman dəyişir.
Amma yine de Allah'ın köməkliyinlə o vəziyyət ki düzəldi, inşallah düzələcək. İnsanın öz xarakteri var, xasiyyəti var. Arzu edək ki, biz elə həmişə Mərdan müəllim böyüküsü yeri bilək. Əsas o, o olandan sonra o hər şey öz axarına, axarına düşəcək təbii ki. Biz adətən məktəbdə olanda öz başımıza yerində, görürsən müəllim çağında bəzən gözümüz döymüşük də, elə döyük. Bəzən uşaqlar deyir ki, ay Allah, müəllim məni çağırmasın. Mən gedib o misali həll edə bilmədən birdən uşaqlar yanında utanaraq. Olub da başımıza gəlir. Deyir ki, çağırsın lövhəyə mənim müəllim. Bir misal versin ki, asan olmasın. 3 saat çalışıb, həll edim onu. Tək arzum budur ki, zəng vurulmasın. Misal verin, misal verin. Qoy, 2 saat maksimum istəsin, baş istəsən. Elə də Allah istəri var eləsin. Mən sözü dostum, qardaşım Misal Şirəliyə verəcəm. Şirəl mənim, buyur. 11-ciləri təbrik edirəm. Bu gün onun həyatında unudulmaz bir gündür. Arzum budur ki, bu gün 11-cini bitirib bu musiqi sədələri altında orta məktəb həyatını vidalaşdığı kimi bizim gözəl müğənnimiz, unudulmaz, həmişə yaşar müğənnimiz var, Elmirə Rəhimova. Onun bir mahnısı var, tələbə olanlar bilir, tələbəli dillər. Adətən dövlət imtihanında onu qoyurlar, magnitofonda oxurur, bundan qabaq tələbələr o musiqi sədaları altında imtihan verir. Arzum budur ki, siz ali məktəbi o musiqi sədaları altında bitirib müstəqil həyata atılasınız. Faktik olaraq Sarvan Mənbəyə qədərdir, sizin hər bir ali məktəb tələbəsiniz, amma hələ qabaqda ikinci turda qalır, daha yüksək bal toplaya bilərsiniz. Həyatda sizə can sağlığı arzu edirəm, təhsilinizdə, gələcək təhsillərinizdə uğurlar diləyirəm. Arzum budur ki, öz ailələrinizi, məktəbimizi və rayonumuzu həmişə harada işlədiyiniz, harada təhsil altından asıl olmaq layiqincə təmsil edəcəksiniz. Bir daha sizə uğurlar arzu edirəm. Sağ olun. Çox sağ olun, Şirəl müəllim. Deyir ki, xoşbəxt o xalqı ki, onun təhsili, mədəniyyəti yüksək səviyyədədir. Bizim təhsilimiz həşə öndə olur. Əl-xüsus, biz belə deyək də, Salman müəllim, Ucqar dağlarına olur. Rəhmətli, mən işləmişəm, siz yaxşı gəlsələşə mənimlə. Rəhmətli Bəxtir Vavzada Şirəli müəllim, Universitet müəllimi olur. Orada bir dəfə mən işləmişəm, deyir ki, yəni o rəhmətli böyük şairimiz. Deyib ki, çox qəribədir ki, yardımız qar qayon, oradan gələn savat uşaqlar həddini artırır. O, bəzən deyiləri belə deyilmiş. Həmin adamlar, Salam müəllim, indi akademik professordur. Onlar damırlar ki, insanın əsildən, əzəldən haradan başladınız, yəni oradan başlayır. O, gizlətmir ki, akademik bir səfirəmsə yanından çıxır. O, dedi ki, mən kətçi balası idim, elə o sözüm qüvvətli. Sizə başarılı olmasın. Dedim, mən kətçi balası idim, ayağıma üzüldüm, qaloşla tapa bilmirdim. Əziyyətlə, min bir əziyyətlə gedirdim. Məni oyadırdılar, bir tənəfəsi qasırdım uşaqdan dalıqdan. O, cırtdan dalıq olmasın, mənə deyə anam tapışlardı. Ay qonşu, apar bunu, o şey. Amma kitab üstündə olardı. Allah Teala deyir ki, mənim o uşaqda çəkdiyim əziyyəti, zəhməti bana vermədi. İndi mən artı deyir ki, tanımış bir simiyyəm. Təsəllüq kimi demirəm, deyir, tanımış bir simiyyəm. Allah Teala heç kəsin zəhmətini, əziyyətini bana verməsin. Elə döyün mərdanlar. O zəhmət insanları ilə oxuyurlar. Zəhmət seçilsə, bəhəsi görürsən. Mən elə döyün. Zəhmət səhəməsin, bəhəsin, təbii ki, görürsən. Allah sizin yolunuzu açıq edir, uşaqım. Və şövqü mədəmir etdik, eşidə. Buyurun. Son zəng münasibətlə təbrik edirəm. Onlara həyatda uzun ömür, can sağlığı arzulayıram. Günə gün olsun ki, onların səsləri daha uca zirvələrdən gəlsin və onlar ali məktəbi belə təmtərarla bitirsinlər. Onları bir daha da demək təbrik edirəm. Çox sağ olun. Mən də 11-cilərə
təbrik edirəm onları. Sinif rəhbərliklərindən təşəkkür edirəm. Onlar məncədə qanunma, çox rəziyyət var. Bu sinif bizim, belə deyim, daha çox digər sinflərdən, daha çox potensiallı sinifimizdir. Bunu imtihanlarda da, qəbul imtihanlarda da göstərirlər. İnşallah ikinci mərhələdə onların daha yüksək nəticələrini gözləyirik, arzu edirik. Onlara görə də uğurlar arzu edirəm. Bütün elmi işlərində, elmi fəaliyyətində, sərbəst həyatında uğurlar arzu edirəm. Hər biri kəndimizə, rayonumuza, ölkəmizə xeyirli vətəndaş olsunlar, layiqli vətəndaş olsunlar. Təbrik edirəm. Sağ olun. Çox sağ olun. Vədid ömrünü, günəş ömrünü örnək bilənlərə əhsən bir əhsən. Sən öz biliyini, zəkar gücünü özgəyə verdi də qüvvətlənsən. Məllim öz biliyini, zəkasını, savadını şagirdə verdiyicə qüvvətlən. Mənim, belə deyə əhsən. Belə deyə həyat. Bizim bax dedin, sinif rəhbəri, bizim hamımızın əhsəni Gülər müəllimə söz verəcək. Gülər müəllimə. Bayaq dedim, təsbib üçün qoşdu, and olsun Allah'a, həyranda deyirəm, deyirəm ki, mən adlı, deyirəm, bəlkə də doğma bazdağın qədər xətini çox istəyirəm. Hər cür tərifə, hər cür qoşdurə layiq büyük Gülər müəllimə, buyurun. Mən 92-ci il son zəncim yanına düşdü, mənə dəstəyim, mənimlə də bu dəyiləşirdi, amma onlara da uzun ömür versən. Bu sinif mənim üçün daha əziz olub. Bunları mən 6 ildir dəstəymişəm, sinif dəftəri olmuşam. Biz bir az çıxan onlar da olub, bəcərliklər də olub. Amma çox şükür ki, axırda, yəni şamillaşırlar. İliklərinə görə güzəşdirəm. Demək olar ki, əsəri məktəbə qəbul oldu. Mən sinif müəllimləri onlara ilk yazmağı öyrədən Fərəc müəllimə çox təşəkkür edirəm. Bütün müəllimlərə təşəkkür edirəm. Bir valideyn kimi mən həm də burada iştirak edirəm, müəllimlərdən əlavə. Mən də övladım böylərdən üzr istəyirəm. Bu da son zənci iştirakçısıdır, yəni buyurun bir sinifi qutarır. Çox həyəcanlıyam, həm sevinirəm, həm biraz da kədər hissləri keçirdirəm bunlardan ayrılmağıma görə. Bunlara çox, təlimlə bərabər çox tərbiyyə mövzudu ilə danışmışam, həmişə. Nə bilim, dediklərindən nəticə götürsələr çox yaxşı olar. Heç bəlkə də valideynlərinin onlara demədiklərim mən onlara başa salmışam. Harada olmazdan asılı olmayaraq, hansı məktəbə yüklənməzdən asılı olmayaraq, heç vaxt bu kəndi, doğmalarımızı, valideynlərimizi üzüm qara eləməyin. Həmişə bax, yad edin müəllimlərimizi, məktəbimizi. Sizə uğurlar arzu edirəm. Həmişə belə yüksəklərdən səsiniz gəlsin. Sizlə fəxr edeyim. Müəllimə nə lazımdır? Müəllimə lazımdır ki, onun şagirdləri daha yüksək yerlərə ucalsın, yüksəklərdən səsi gəlsin. Sağ olun. Uğurlar arzu edirəm sizə. Çox sağ olun Gülər müəllimə. Bəlkə şagirdlərə kiməsə söz verək. Normal, normaldır. Şalar gəlin, burada səhvidir, burada başqa bir kimsə yoxdur. Gəlin, gəlin bir əsrünüzdür. Bu məktəb sonuna ayrı gedirsiniz. Gəlin, buyurun. Gəlin, sizə qarşıq. Bugün burada çəkinməyin, qardaşım, gəlin. Bu Safay dostumun qardaşı, hələn, buyur, gəl qardaş. Buyurun. Mən də burada oturan bütün məhdəlik işçilərinə salamlayıbım. Bu bizim ali məktəbə qəbul olmağımızda və bizim bu yerə gəlib çatmağımızda müəllimlərin əməyi danılmazdır. Hamısına öz minnətdarlığımı bildirirəm. Sağ olsunlar, zəhmətlərin hal edəsinlər. Və öz sinif yoldaşlarımıza da uğurlar arz edirəm. İnşallah daha yüksək nəticə əldə edib, öz müəllimlərimizi, valideynlərimizi inşallah ikinci turda daha çox sevindirər inşallah. Çox sağ olun, minnətdarım. Mən də öz müəllimlərimdə bütün müəllimləri salamlayıram və onların zəhmətlərinin halaləşindən. Mən də öz sözümü Mərdan müəllimin dəyən şehrindən dağılır. Siz Allah son zənci vurmayın hələ. Biraz daha uzansın məktəb illəri. Necə ayrılaram, necə bilmirəm.
kədər içindəyəm bayaqdan bəri. Həsrət ürəyimi didib parçalar, üzülsər sizlərdən birə yollu gəlin. Mənə haqqınızı halal eyləyin, mənim doğma əziz müəllimlərim. Ey doğma məktəbim, Məhməkcəm, Mədinəm, mən səndən dərs alan vətən oğluyam. Nəyim var həyatda, ki mənəciyəm, bütün çıxarlığımı sənə borcluyam. Siz Allah son zənci vurmayın hələ, biraz daha uzansın məktəbinləri. Necə ayırlaram, necə bilmirəm, kədər içindəyəm bayardan bəri. Və mən də bütün sinif yollaşlarımı təbrik edirəm və gələcək həyatda onlara uğurlar arzulayıram. Çox sağ olun. Köyünüzə xoş gəlirsiniz. Mən də öz növbəmdə sinif yoldaşlarımı təbrik edirəm. Onlara ilk öncə can sağlığı. Sonra səsləri universitetdən gəlsin. İnşallah universitetdə məzun olaraq təbrik edirəm. Mən də sinif yoldaşlarımı təbrik edirəm və bütün müəllimlərə çox sağ olsunlar. Və bizi alınmaq qəbul olunlarınızı görürüm, bütün müəllimlərimizə təşəkkür edirəm. Və sinif yoldaşlarımıza istədiyi arzulara çatarlar. Əvvələ salam. Mən də bütün müəllimləri çox sağ olsun təbriklərimdə görə, minnətdarı. Bütün müəllimlərimizin üstündə əməyi böyüdü. Ona görə bunlar əziyyətlərini halad eləsin. Adını çəkmədilər bəhmədilər, amma onlar rəhmət eləsin. Qadır mənim də əziyyətimiz müsamızda böyüdü. Çox istəyərdim ki, bu mənzərəni o da görsün. Şimdi yazdıq ki, onlar rəhmət eləsin. Bütün sinif yoldaşlarıma da gələcək həyatında əsas can sağlığı arz edirəm. İnşallah ali məktəbdə məzun olarım. Çox sağ olun. Qusaylar, mən də ilk növbədə bura gələn müəllimləri təbrik edərəm. Çünki bizi bu yerə gətirib çatdırırlar. Onlar da öz haqqını halal eləsinlər. Mən də öz sinif yoldaşlarımıza hər addımda arzula, hər addımda uğurlar arzulayıram. Çox sağ olun. Sağ olun, sağ olun. Uğurlarınız daima olsun. Bu kəndinizə, evinizə, elinizə xoş duralarınız həmişə gəlsin, sağ olun. Və bayaq biz İbzai müəllimdən, Adil müəllimdən o qardaşımız dedi, ruhu şad olsun, nəyə gətirəm? Elə o ruhu bizim elə başımız üstündədir, ruhu şad olsun Adil müəllim. Elə də biz o məktəbin başlanğıcı belə deyək də, İbzai sinifdən başlayın. Fərəz müəllim bayaq dedilər, müəllim, Allah sizə var eləsin. İndi həqiqətən birinci sinifdən o müəllimdən uşaq oradan başlayır, oxumağı da oradan başlayır. O yaxşı müəllim olanlar, Allah hamısını qorusun, yaxşı müəllimlər var. Həmişə var, olacaq da şübhəsiz. Və elə ilk dəfə o ata-ana kəlməsini, məsələ və əmin olur, birinci sinifə. Görürsən, qorxa-qorxa uşaq gedir, bəzən görürsən, əlindən tutursan, gedir məktəbə, əvvəl biraz müəllim ona yad edir, elə deyir müəllim. Sonra doğmalaşır. Yani doğmalı artıq böyüyəndə də təhsil göstərir. Allah siz müəllimləri də var eləsin. Allah bu uşaqlara yol açsın, yaxşı yol açsın ki, onlar müxtəlif ali məktəblərə fərq eləmək, hansı ali məktəb olursunuz, daxil olsunlar və xalqa elə xidmət eləsinlər. Müəllim. Thank you.
sizin hamınızı salamlar edirəm. Xoş gəlmişsiniz. Salam, əziz şagirdlər, müəllim heyəti. Sizin hər birinizi ürəkdən salamlayıram və alqışlayıram. Şükür Allaha ki, axır ki, bu son dəqiqədə gəlib çıxdıq. Mən Salman müəllimə, sonra Gülər müəllimə xüsusilə təşəkkür edirəm. Onların sayəsində həmişə mən, belə deyək də, dəstəklənmişəm. Həmişə mən ön plana keçmişəm. Bu, danılmazdır, yəni Allah var başlısı. Belə bir meyxana parçası yadıma düşdü, deyir ki, ey emmi sabah mənbəyinin mənzili məktəb, xoş xatirəli, doğma əziz, sevgili məktəb. Tezdən oyanırdıq, hərə bir xət düzülürdük. Tezdən oyanırdıq, hamımız dərsə gedirdik, idman eləmək üçün hərə bir xət düzülürdük. Biz körpə uşaqdıq, oxumaq zəhnə bilirdik, öyrətdi bizə Azərbaycan dili məktəb. Ey elmi sabah mənbəyinin mənzili məktəb. Vardır sabahın indi nə qorxun təlaşım var. Vardır sabahın indi nə qorxun təlaşım var. Hər gün gülürəm meydana söz tək savaşım var. Əvvəl düşünürdüm, şanam 7 yaşım var. Lazım bu mi bu yaşda mənə tənzili məktəb. Ey elmi sabah mənbəyinin mənzili məktəb. Arzu edirəm indi o illər uçaq olsun. Arzu edirəm indi o illər uçaq olsun, hər kəs ki sinif yoldaşım olmuş uşaq olsun. Laf məktəbimiz mənzilimizdən uzaq olsun, amma olaram mən yenə də mayir məktəb. Ey elmi sabah mənbəyinin mənzili məktəb. Şair nəzər et, keçmişə olsun sənə aşkar. Şair nəzər et, keçmişə olsun sənə aşkar, bir xeyli olub dahi və qüvvətli sənətkar. Alim, professor, akademik nə qədər var? Hər birisinə vaxtında verir təhsili məktəb. Ey elmi sabah mənbəyinin mənzili məktəb. Xoş xatirəli doğmənzi sevgili məktəb. Əslində mən bunu meyxana kimi də deyə bilərdim. Burası dardır deyə səs eyf o verməyəcək. Sağ olun, çox sağ olun, sağ olun.
yaptım. Thank you.
Thank you.
Thank you.